Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Ermeniler Laçın yolunun yaxınlığında çadır qurub. Konkret az haber verir ki, Ermeni pedagog Milli Gündem Partiyasının üzvü Ayk Paytiyan bir grup Ermeni ile birlikte dünən Qarabağı Ermenistanla birleştiren yolun yaxınlığında çadırlar qurublar. Daha sonra onlara koşulmak isteyenlere çağırış ediblər. Eğer bu tarafdan 5-6 min adam varsa, Qarabağdan da bu kadar adam gelirse, onda mən əminim ki, heç kim yolu bağlaya bilməz. Hazırda mühasirə işleri aparılır. Bundan sonra konkret işlere başlanılmalıdır. Müraciətimiz belədir. Tux kəndinin altından ve Xankəndidən bir neçə min erməni ilə birlikdə hərəkət etməliyik. Görək Qarabağa köçməyə kim icazə verməyəcək. Hər tərəfdən ən azı 5 min vətəndaş lazımdır, Paytiyan deyib. Onun sözlərinə görə əsas məqsəd Qarabağ ermənilərinə kömək etmək və onlara yol açmaqdır. Bəli, bu əsas məqsəddir. Lakin bu ümumirməni oyanışın başlanğıcı olmalıdır. Onun son akkordu İravanda olmalıdır. Laçın, Hadrut, Cəbrayıldan sonra bütün məsələlərin həllinin son açarı İravandadır. Laçın dəhlizinin açılması Qarabağ müharibəsinin birinci mərhələsində olduğu kimi başlanğıc ola bilər və olmalıdır. Demək istəyirəm ki, hər şey ermənilərlə Qarabağdan başlayıb deyə o çərənləyib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.